Astara və Elik dağlarının məhsulu olan bu təbii bal min bir dərdin dərmanıdır. Ekranda gördüyünüz nömrələrə zəng etmək kifayətdir ki, möcüzəvi faydaları olan bu balı evinizə gətirək. Elə indi sifariş eləyin. Çatdırılma pulsuzdur. Salam olsun hər birinizə, hörmətli YouTube izləyicilərim. Bu gün sizə Putinlə Ərdoğanın Qarabağ razılaşmasından danışacağıq. Faklar üzə çıxdı. Diqqətlə sona qədər izləyin. O gün Noyabrın 10 Gece saatlarında Qara Bağın taleyi həll olundu. Müzakirənin həllində Ərdoğanla Putin arasında hansısa gizli razlaşmanın rol oynadığı ideyaları doğrudurmu? Həmin gün biz bilmədiyimiz nələr yaşandı. 44 günlük vətən müharibəsində Ermənistanı onun 1 nömrəli hərbi strateji müttəfiqi Rusiya belə müdafiə edəmədi. Doğrudur, şimal qonşumuzun müdaxiləsi üçün hüquqi əsas yox idi. Ancaq o da məlumdur ki, Moskva istəyəndə hər hansı bir bəhanəni asanca tapır, lakin buna getmədi. Nəticəsə 30 ildir göylə gedən özündən narazı işğalçı tərəf üçün əsl fəlakət oldu. Hazırda bütövlükdə Erməni toplumu hərbi-siyasi kapitulyasiyaya görə daha çox Rusiyanı qərbi suçluyurlar. Hətta Güya Ərdoğanla Putin arasında hansısa gizli anlaşmanın olması haqqında iddialar tirajlanmaqdadır. Hazırda Azərbaycanə, Türkiyəyə, hətta Rusiyaya hədəb içənləri heç az deyil. Qısası, hamı günahkardı. Bir çox ermənilərdən və 10 illər boyu onları labüd faciəyə aparanlardan safayı. Halbuki Ermənistan artıq sonuncu dayanacağı, hak etdiyi nöktiyə gəlib çatır. İndi bədnam qonşular öncə buradan hara getmək barədə dərindən fikirləşməli, düzgün seçim etməlidirlər. Nəincə Ermənistandan kənarda günahçı axtarışına çıxmalıdırlar. Həçsəldə fəlakətin davamı gələcək, mütləq gələcək. Bir də ki, havayı pendir, yalnız tərədə olur. Yəni heç kim Erməniyə qaraqaş gözünə görə kömək əli uzadan, Ermənistanı quyunun dibindən çıxaran deyil. Bundan ötərə Erməni xalqının Ermənistanın bunun qarşılığında konkret verəcəkləri imtina edəcəyi olmalı. İran və iqtisadi tərəqqi naminə nələrdən səvaz keçməliydi? Özləri rəsmi şəkildə bəs nələrdən? O da hamıya aydındı ki, Ermənistanın dövlət və cəmiyyət olaraq quruluşu Azərbaycan və Türkiyəənlərindədir. Əgər rifah içində və təhlükəsizlikdə yaşamaq istəyirsənsə, o zaman zəhmət çək, nələrindən səvaz keç, bədəl ödə. Ermənistanı biz vurub yıxdıq, biz də ayağa qaldıra bilərik, amma qarşılığı olmalıdır. Karabağ müharibəsi zamanı Paşinyan, Əliyev, Erdoğan və Putin arasında bəzi gizli razılaşmaların olduğu barədə Erməni mətbuatının tirajladığı məlumatlar tamamilə yalandır. Bu ağmaqlığı Erməni kütləvi informasiya vasitələri uydurublar. Rusiyalı politoloq Igor Karadisyumko belə deyib. Məsələ də bu yağlı nöqtənin həzm olunmasındadır. Daha dəqiqə Ermenistan və onun qəzəbli toplumu hazırda post-muharibə dövrünün kritik seçimi ilə üzlədi. Ermənlilər 2 il yarımdan öncə əlləri üstə hakimiyyətə gətirdikləri Nikol Paşinyana əvəz yeni lider əvəzləşmədədir. Ancaq aydındır ki, ölkədə fəlakət komandanları bir-birini əvəz etdikcə xilas yolda tapılmayacaq. Hazırda Ermənistanın və Erməni xalqının dünyadakı imici mənfidir. Nə qədər qəribə olsa da, belə bir etirafı Ermənistan prezidenti Armen Sarkisyan ötən günlərdə Erməni portalına verdi miqsadədə deyib. Ermənistan həqiqətən dərin iqtisadi və siyasi böhran içindədir. Yalnız Ermənistanda deyil, ümumilikdə bütün xalq dərin mənəvi psixoloji böhran yaşayır. Həmçinin Ermənistanla əlaqəli xarici böhranımız var, beynəlxalq münasibətlərdən dolayı. Çünki hazırda ölkəmizin və xalqımızın imici dünyada o qədər də müsbət deyil. Biz həm də ictimai müharibəni uzudmuşuq. Sərkisiyan bildirib. Bəs səbəblər? Bir dəfə demişəm, yenə xatırladıram. Erməni xalqı öz liderini deyil, ən əvvəl özünün düşüncə tərzini, faşist təfəkkürünü dəyişməlidir. Türkiyə qarşı nifrətinə son qoymalıdır. Dünyaya, beynahaq birliyə, beynahaq hüquqa sayğılı olmalıdır. Əks təqdirdə heç kim ona qarşı sayğılı olmayacaq, necə ki, deyil. Azərbaycan xalqı yeni müharibəyə başlasın. Ordumuz 44 günlük vətən müharibəsində tam qələbə qazandı. İndi qalır diplomatiyamızın və xalqımızın qələbə qazanması. Diplomatiyamızın necə qələbə qazanacağını başda oturanlarımız yaxşı bilir. İndi növbə xalqımızın qələbəsini təmin etməkdir. Bu işdə təkcə media yox, Xarici dil bilicisi olan hər kəs iştirak edə bilməlidir. Hazırda demək olar ki, hər kəsin sosial şəbəkə hesabı var və bu hesablar da ayrı-ayrılıqda kiçik bir media orqanı, mini telekanaldır. Biz əlimizdə olan bu üstünlükdən istifadə etməliyik. Necə və nə məqsədilə? Ermənlilər və bizə düşmən kəsilən bəzi ölkələrin media orqanları ordumuzla bağlı saxta təbliğatlar hələtirlər. Deyirlər guya Azərbaycan tərəfindən Suriyalılar hamsa terror mənsubları döyüşüb. Ən yaxşısı da yazırlar ki, müharibədə Türkiyə türkləri iştirak ediblər. İstənilən halda bu ordumuzun, ölkəmizin gücünü kiçiltmək üçün atılmış addımlardı. Ermənlər məğlubiyyət şoku yaşamış xalqı inandırmağa çalışır ki, guya onlar Azərbaycana yox, 8 dövlətə məğlub olublar. Guya Azərbaycan tərəfindən narkotik maddə qəbul etmiş zombilər döyüşüb gülməli, deyilmi? Amma unutmayın ki, bu qansız tayfa illərdir dünyanı öz gülməli yalanlarına xüsusi ustalıqla inandıra bilib. Əgər cəhd tərpənməsək, Suriyalı terrorçular yalanına da inanacaqlar və inandıracaqlar. Biz Ermənlərin düşüncəsində məğlub edilməz xalq mifini tam qırmaq üçün fəaliyyətə başlamalıyıq. Necə? Çox asan. Biz müharibədə iştirak edən qəhrəmanlarımızın döyüş yolu qəhrəmanlıqlarını xarici, xüsusən rus, ingilis, erməni dillərinə tərcümə edib yaymaqla həm düşmənin saxta təbliğatının qarşısına alaraq, həm də onun məğlub edilməzliyi mifini tam dağıdarıq. Ermənistan rəhbərliyi, mediyası erməni xalqını aldadıb sönmüş qürurunu bərpa etməyə çalışır. Buna imkan vermək olmaz. Ermənilərə başa salmaq lazımdır ki, başkasının torbağına göz diksən, əsl məğlub edilməzliyin kim olduğunu görəcəksən. 44 gün ərzində gördüyün kimi biz vaxt itirmədən hərbiçilərimizin misilsiz qəhrəmanlıqları haqqında məlumatları rus, erməni dillərinə tərcüməleyib sosial şəbəkənin erməni, rus segmentində yaymalıyıq. Mümkünsə bu qəhrəmanlıqları xarici media orqanlarında dərc etməliyik. Ermənilər 90-cı illərdə Taylülə Ovdfenci ilə döyüşən Azərbaycan ordusuna Sovet ordusundan götürdükləri ağır texnika və hava darlarının dəstəyi ilə qələbə keçmişdi. Ancaq o kiçik və müvəqqəti qələbədən böyük bir mif yaratdılar. Bizim isə mifə ehtiyacımız yoxdur. Ordumuzda minlərlə mübariz var. Bizə düşən ən əsas iş onların qəhrəmanlıqlarını təbliğ eləmək, düşmənə saxta təbliğat maşınları ilə nümayişlətdirməkdir. Bu həm də həmin qəhrəmanlarımızın, şəhidlərin xatirəsinə hörmət ailələrinə böyük təskinlik olacaq. Artıq Vətən müharibəsinin yeni təbliğat mərhələsi başlayıb. Bu mərhələdə 50 milyonluq Azərbaycan xalqının hər bir üzvü əskərdir. Əskər olaraq bu savaşda iştirak etməyimiz həm vacibdir, həm də mənəvi borcumuzdur. 2783 şəhidimizi böyük hörmət, fəxrətlə və sevgiylə anıram.